Qəbələ rayon mədəniyyət mərkəzində Uşaq İncəsənət Məktəbinin hesabat xarakterli konserti keçirilib. Konsert məktəbin şagirdlərindən ibarət xor kollektivinin çıxışları ilə başlayıb. Tədbirdə musiqisi Azər Dadaşovun və sözləri Musa Yaqubun Qızıl Dan mahnısı, digər bir-birindən maraqlı musiqi nömrələri və səhnəciklərlə çıxış edən şagirdlər, gələn valideynlər və qonaqlar tərəfindən alqışlarla qarşılanıb. Şagirdlərin ifasında Azərbaycan, habelə dünya bəstəkarlarının əsərləri səsləndirilib. Üzeyir Hacıbəylinin, Fikrət Əmirovun, Qara Qarayevin, Niyazinin, Bizenin, Beethovenin, Kavalevskinin və digər bəstəkarların əsərləri ifa edilib. Sonda xoreografiya sinfinin şagirdlərinin hazırladığı bayraq rəqsi tamaşaçılar tərəfindən maraqla qarşılanıb.